Yevlax rayonunda bıçaqlanma hadisəsi baş verib. Yuxarı Qarxun kəndi ərazisindən Elnur Məmmədovun kəsilmiş, deşilmiş yaralarla Yevlax rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirildiyi barədə rayon polis şöbəsinə məlumat verilib. Yaralıya tibbi yardım göstərilib, vəziyyəti qənaət bəxşdi. Məlumatla əlaqədar Yevlax rayon polis şöbəsində dərhal əməliyyat qrupu yaradılıb. Həm kəndlisinə xəsarət yetirməkdə şübhəli bilinən Zəkəriyyə Kərimov saxlanılaraq istintaqa təhvil verilib. O, dindirilmə zamanı törətdiyi cinayət əməlini etiraf edib. Faktla bağlı iş açılıb, araşdırmalar isə davam etdirilir.